Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Yeni tikilmiş 6 mərtəbəli lifli binanın ikinci mərtəbəsində yerləşir. Hündür bir mənzildir. Bütün otaqlar istipoldan ibarətdir. İki otağa düzəlmə bir mənzildir. Burada eyvanı yerləşir, qazın sayğacı. Yaşayışlı bir binadan ibarətdir. Xırdalan şəhərində ikinci milyoner deyilən məhəllədə yerləşir. Yoncalıq massivində. İki otağa düzəlib, ümumi sahəsi 42 kvadratdan ibarətdir. Sənəd çıxarışdır. Səliqəli təmir olunub. Burada isə sanitar qovşağı yerləşir. Aksesuarlar quraşdırılıb. Bura mənzilimizin giriş hissəsi, giriş qapısı. Girişdən solda isə mətbəxin yeri quraşdırılıb. Real alıcılara real endirim olunacaq. Səliqəli bir binadan ibarətdir, lifli bir binadır. Bütün kommunları var. Ən əsası sənəd çıxarışdan ibarətdir. 42 kvadrat, qiymət 59.500 manatdır. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu vaxtda digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər. Sağ olun.